Azərbaycan ordusunun əks-hücum əməliyyatları cəbhənin bütün istiqamətlərində davam edir. Bunu Müdafiə Nazirliyinin mətbuat xidmətinin mətbuat katibi Polkovnik Leytenant Tanar Eyvazov deyib. Onun sözlərinə görə gecə ərzində və bu dəqiqələrdə cəbhənin bütün istiqamətlərində döyüş əməliyyatları davam edir. Düşmənin şəxsiyyət arasında qorxu dərin ruh düşkünlüyü yaradır. Uğurlu əməliyyat nəticəsində ordumuz Madagiz istiqamətində hakim yüksəklikləri azad edib. Cəbrayıl Füzuli istiqamətində düşmənin müqaviməti qırılıb və ordumuz irəli gedib. Murovdağ istiqamətində də əməliyyat şəraiti nəzarət altındadır.